Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. Bəli, əziz dostlar, bağlamamız gəlib çıxıb. Gördüyünüz kimi çox yüngül bir bağlamadır. Və bunun içərisində bitki toxumu olmalıdır. Gül toxumu daha doğrusu. Çəkisi çox azdır. 50 qram təşkil edir. Və qablaşdırma isə çox böyük haldadır. İndi görək içərisində toxumlar necə qablaşdırılıb. Bu bitki toxumu zambaq gülünün toxumu olmalıdır. Və qarışıq rənglər sifarişini etmişdim. Bu bizim zambağın toxumları. Beş ədəd zambağın belə halda olan toxumu və bir də kiçik toxumlardır ki, ola bilsin bunu onun çiçəyindən götürülüb. 100 ədəd sayı göstərilir. 100 ədəd bitkinin adı da yazılıb. Ola bilsin bunu əkdikdən bir müddət sonra belə soğan bağlayır, soğan şəkilli, soğan ağlı daha doğrusu. Hər halda bunların hər ikisini əkmək lazımdır. İndi qış mövsüm olduğuna görə bunu saxlayacağım yanvar-fevral aylarında. Amma bunu isti şərait olsa yaxşı olar ki, indidən əkim. Yaza qədər heç olmasa bu vəziyyətə gəlib çıxsın. Nə isə bu? Qablaşdırma və çatdırılma çox gözəl həyata keçirilir. Ki, qablaşdırma keyfiyyətli və çatdırılması bir ay müddətində baş verdi. Bayram mövsümünü nəzərə alsaq, yeni il qabağı bu yaxşı gəlib çıxıb. Çünki bundan qabaq və sonra sifariş edərim hələ yoldadır, gəlib çatmayıb. Sağ olun, Allah amanında.